Lan neçə yaşın oldu? 76. Ha, 76 yaşı var. Baxın, selülit yoxdur. Qaynanamın zəif, arıq qalma sirrini açıqlayıram. Dünya dağılsa axşam saat 6-dan sonra yemək yemir. Yəni onun heç bir qadağası yoxdur, amma özü yemək yemir. Dünya dağılsa bir yemək ortasında bir tikədə, bir dilim çörəkdən artıq çörək yemir. Və dünya dağılsa yağlı yemək yemir, qətiyyən yemir. Və o səbəbdən də qaynanam həmişə bax eyni çəkidə qalır. Gəncliyində üzgüçü olub. Bəli, bəli. Hə, üzgüçü olub. İndinin özündə də məsəl üçün hansısa bir təsadüfən olsa ki, bir istirahat mərkəzinə gedək ki, yəni qaynanamın çimərlik paltarı yoxdursa, yəni artıq onun deməyinə ehtiyac yoxdur, dərhal olun. O havuz gördüsə, yəni o gözləmir, o gözləmir ki, onun paltarını çatdıraq gətirək, gəlib görürük ki, olduğundan girib suya. Ona görə mütləq ona bir çimərlik paltarı həmişə maşında, inanmırsın, bu mərcə gəlir, düşü aşağıda sizə göstərim, məndə çimərlik kostyumu zapasda var. Yəni mənim qaynanam müasir insandır və bugün mən ki gəlib hamınızın sırasına düzülmüşəm, ha ortadayam, ha axırdayam, onu bilmək olmaz, xalqın gözü bilir. Mən qaynanama çox borçluyam. Çünki o mənə azadlıq verdi və mən balalarımı saxladı, mən evdən narahat qalmadım. O mən balalarımı saxlamasaydı, balacaydı onlar. Mən hamınız, toy adamları, hamısı çox qəşək bilir. Bakıdan Şəmkirə, toy qutardı, indi qayıt təzdən Qubaya. Orada da toy qutardı, özünə gəlməmiş, bilmirsən necə. Gigiyenanı ancaq tarazlayırsan, qayıt Bakıya, təzdən bir də Tovuza. Və bu əzabların da müqabili mənim bugün işlədiyim məbləğdə deyildi. Ailədə huzur varsa, həmişə ailədə huzur var. Mənim qaynana mənim uşaqlarıma baxmasaydı, mən bir dəfə səfərdən qaydardım ki, uşağın birinin qolu qırılır, birinin qıçı qırılır, birinin qonşu ilə dalaşır, birinin problemi var və mən o addımlarım sürətli olmazdı. Ona görə də buradan da elə demək istəyirəm ki, əgər kimsə oğluna sənət camiyəsindən bir qız alırsa, bir qadın alırsa, xayiş edirəm, ondakı o fitri istedadı doğandan sonra gözünüzdən salmayın. Alanda bilin ki, siz dərzi yox, həkim yox, tibb bacısı yox, nə bilim, kündəçi yox, xəmirçi yox, siz sənətkar almışsınız, onun özəl diqqətə ehtiyacı var. Mənim qaynanam, mən yuxudan durana qədər, hələ bugünə qədər nə qav səsi gətirməyib mənim qulağıma, nə toz soran səsi. Bunu ondan mən əmr eləməmişəm ki, xarş eləməmişəm ki. Yəni o anlayır ki, onun evində bir insan var, hansı ki gecələr şeyi yazır, sabah kimi işləyir. O zülümlə, dekordan gəlir, o mənə hörmət qoyur. Mənim də borcum da ömrümün sonuna qədər ona hörmət qoyur. Çox sağ ol, həm çox istəyirəm. Elinar Abdullayev, o budur, çox istəyirəm. Mən səni fanatım. Elinar Abdullayev, hər şey eləyirəm səni qadan alın. Mən nə bilim, haqda oxuyarsan, dilbərim. Dilbər. Baş üstə. Başın varlısın. Buyurun. Qaq Taruski Dilbər. Elə Dilbər bana. Dilbər. Adlar dəyişilmir. Adlar dəyişilmir. Heç bir dildə Dilbər, Dilbər Lüboy dildə ad verən Dilbər. Uşaqları bilmirlər. Bilir, hamısı bilir. Yəni, beləşdir, zəvun edir. Baş üstə, baş üstə.